Dəyərli dostlar, sizə növbəti və maraqlı məsələlərdən birini təqdim edirəm. Məsələnin şərti belədir. Yaz gecə-gündüz bərabərliyi günündə coğrafi koordinatları 30 dərəcə şimal enliyi və 30 dərəcə qərb uzunluğu olan məntəqədə günorta olanda hansı coğrafi uzunluqlarda uyğun olaraq gecə yarı, səhər və axşam olacaqdır? Dostlar, biz ilk öncə müəyyən etməliyik ki, günün hansı vaxtlarına günorta, hansı vaxtlarına gecə yarı, səhər və ya axşam vaxtları uyğun gəlir. Biz bunu analiz edəndə görürük ki, həmin hansı ki haqqında qeyd olunub vaxtlar, həmin vaxtlar sanki sutkanın 4 bərabər hissəsinə uyğun gəlir. Yəni, əgər biz 24 saat, yəni bir sutkanın vaxtını 4 bərabər hissəyə bölsək, 6 saat alacaq. Hansı ki, səhər vaxtı ilə günorta vaxtı arasında 6 saat fərqi var, günorta vaxtı ilə axşam vaxtı arasında 6 saat fərqi var, axşam vaxtı ilə də gecə yarı vaxtı arasında 6 saat fərqi var. Deməli, biz sutkanı 4 bərabər hissəyə bölsək, həmin bərabər hissələrin hər birinə ya günorta, ya səhər, ya axşam, ya da gecə yarı uyğun gələcək. Deməli, aradıca yerləşən vaxtlar arasında 6 saat fərqi var. İndi keçək ikinci addıma. Biz bilirik ki, 1 saat 15 dərəcədir. Onda 6 saat bərabər olacaq. 6 vurulsun 15 dərəcə. Bu da bərabərdir 90 dərəcə. Bu deməkdir ki, əgər biz həmin vaxtlar arasındakı məsafəni dərəcə ilə göstərmək istəsək, bu 90 dərəcəyə bərabərdir. Keçək növbəti addıma. Hesab edək ki, biz həmin vaxtları meridianla göstərmək istəyirik. Həmin vaxtların hərəsinə uyğun olan meridianı çəkək və daha aydın başa düşək. Bu olsun birinci meridian. Bu olsun ikinci meridian. Hansı ki, hərəsi arasında 90 dərəcə fərq var. Bu olsun üçüncü meridian. Bu da olsun dördüncü meridian. Dostlar, biz bilirik ki, şərqdəki məntəqə, qərbdəki məntəqəyə nəzərən, günəşi daha tez qarşılayır. Yəni, birinci bütün vaxtlar şərqdəki məntəqədə olur. Yəni, şərqdəki məntəqədə əgər gecə yarıdırsa, onda ondan əvvəlki vaxtlar, yəni axşam vaxtı artıq burada yaşanır, günorta vaxtı artıq burada yaşanır, səhər vaxtı artıq burada yaşanır. Yəni, bütün vaxtlar, əsas vaxtlar sanki burada yaşanır, ondan sonraki məntəqələrdə isə hələ bu vaxt yaşanacaq. Yəni, şərqdəki məntəqə, qərbdəki məntəqəyə nəzərən həmişə prosesləri bir addım öndə qabaqlayır. Bu, bütün şərqdəki məntəqələrə aiddir. Yəni, bu şərqdəki məntəqə, bu şərqdəki qərbdəki məntəqəni qabaqlayır, bu məntəqə özündən qərbə yerləşən məntəqəni qabaqlayır, bu məntəqə də özündən əvvəldə yerləşən məntəqəni qabaqlayır. İndi bunu misal əsasında göstərək. Məsələn, əgər birinci məntəqədə səhərdir isə, düzdür. İkinci məntəqədə günortadır. Yəni, artıq orada səhər yaşanır. Ondan sonraki məntəqədə axşamdır. Yəni, artıq bu məntəqədə, yəni göy rənglə göstərdiyim meridianda artıq səhər də yaşanır, günorta da yaşanır. Artıq axşamdır. Sonra, yəni şərqdəki göstərdiyim məntəqədə isə artıq gecə yarıdır. Yəni, bu məntəqədə artıq axşam da yaşanır, günorta da yaşanır, səhər də yaşanır. Və hər biri arasında 90 dərəcə fərq vardır. İndi isə qayıdaq məsələnin şərtinə. Biz burada görürük ki, biz ancaq uzunluqlardan istifadə edəcəyik.
Çünki məsələnin tələbi saatla bağlıdır, zamanla bağlıdır. Ona görə də enli amilinə fikir və ya diqqət ayırmayacaq. Əsas diqqətimizi uzunluq amilinə ayıracaq. Və şərtə görə 30 dərəcə qərb uzunluğunda yerləşir həmin məntəqə, orada günortadır. Baxın, günorta vaxtını görürsünüzmü? Bunun aşağısında 30 dərəcə qərb uzunluğunu qeyd edək. Yəni ki, bu məntəqədə artıq günorta vaxtı müşahidə olunur. Və biz yuxarıda hesabladık ki, hər arzı yerləşən vaxta ayrı meridian arasında 90 dərəcə fərq var. Yəni, əgər günorta olan xəttdə 30 dərəcə qərb uzunluğunda günorta müşahidə olunursa, onda səhər vaxtı 30 dərəcə qərb uzunluğundan 90 dərəcə qərbdə yerləşən məntəqədə müşahidə olunacaq. Bu hansı məntəqə olacaq? 30 plus 90, düzdür. Bu uyğun gələcək 120 dərəcə qərb uzunluğuna. Düzdür. Çünki bu da qərb uzunluğunda yerləşir. Əgər məntəqə ondan qərbdədirsə, təbii ki, dərəcələr toplanacaq. Sonra gələk, hansı məntəqədə axşamdır? Bu axşam olan məntəqə ilə günorta olan məntəqə arasında yenə 90 dərəcə fərq vardır. 30 dərəcə qərb uzunluğunun üzərinə 90 dərəcə gəlsə və nəzərə alsaq ki, həmin məntəqə şərq uzunluğunda yerləşir, onda bu uyğun gələcək 60 dərəcə şərq uzunluğuna. Düzdürmü? Deməli, günorta 30 dərəcə qərb uzunluğunda günorta olanda 20 dərəcə qərb uzunluğunda səhərdir, 60 dərəcə şərq uzunluğunda isə axşamdır. İndi gələk gecə yarını müəyyənləşdirək. Yenə də axşam olan məntəqə ilə gecə yarı olan məntəqə arasında 90 dərəcə fərq vardır. Yəni, gecə yarı olan məntəqə 60 plus 90, 150 dərəcə şərq uzunluğuna uyğun gəlir. Deməli, əziz dostlar, biz müəyyənləşdirdik ki, günorta əgər 30 dərəcə qərb uzunluğundan müşahidə olunursa, bu zaman axşam 60 dərəcə şərq uzunluğunda olur, gecə yarı 150 dərəcə şərq uzunluğunda olur, səhər isə 120 dərəcə qərb uzunluğunda olur. Bu sxem bu fikri bütün məsələlərdə keçərlidir. Əgər belə bir məsələ qarşınıza çıxdısa, bu sxemi rahatlıqla qeyd edin və onlar arasında 90 dərəcə olduğunu rahatlıqla əminliklə qeyd edin. Ondan sonra hansı məntəqədə, hansı vaxtdırsa, həmin məntəqənin dərəcəsini aşağıda yazırsınız və ondan sonra 90 dərəcə fərqdə istifadə edərək bütün məntəqələrin koordinatlarını, xüsusilə uzunluqlarını tapa bilərsiniz. Bizim axtardığımız məsələdə biz bütün bu qaydalardan istifadə etdik və bizə lazım olan və axtardığımız cavabları müəyyənləşdirdik.